Reala baxırsınız, Ukrayna'da son məlumatlarla qarşınızdayıq. Ukrayna Silahlı Qüvvələrin yaydığı məlumata görə bu gecə Ukraynanın hərbi hava qüvvələri Rusiyanın Kırımda yerləşən hərbi bazasını bombalayıb və yayılan rəsmi məlumata görə Ukrayna Silahlı Qüvvələri qırıcılar vasitəsilə Kırımda yerləşən, Rusiyanın Kırımda yerləşən hərbi havadan müdafiə sistemini zərərsizləşdirib və Telegram kanallarının isə yaydığı məlumata görə bu həm Rusiyanın Telegram kanalları, həm də Ukraynanın Telegram kanallarına aiddir. Yayılan məlumata görə bu hücum nəticəsində Rusiyanın 20-yə yaxın hərbçisi xəsarət alıb, lakin bununla bağlı hələ ki xəsarət və ölənlər haqqında hələ ki rəsmi məlumat verilmir. Rusiyanın isə buna cavabı çox da gec çəkməyib, belə ki bu səhər saatlarında Rusiya ballistik raketlə Odessa'nın gəmi təmini zavodunu vurub və Odessa vilayəti hərbi administrasiyasının yaydığı məlumata görə xəsarət alanlar var və zavoda ciddi ziyan dəyib. Son məlumata görə 5-ə yaxın insan xəsarət alıb. Lakin bu hadisə nəticəsində ölənlərin və xəsarət alanların olacağı ehtimal edilir. Ümumiyyətlə, bu gecə Rusiya silahlı qüvvələri Ukraynanın Dnepropetrovsk, Nikolayev, Xerson və Odessa vilayətlərinə kamikaze dronları və ballistik raketlərlə hücum edib. Belə ki, Ukrayna silahlı qüvvələrinin yaydığı məlumata görə Rusiyaya məxsus 12 kamikaze dronu və 2 ballistik raket zərərsizləşdirilibdir. Və Ukrayna silahlı qüvvələrinin yaydığı son statistik məlumata görə son sutkada Rusiyanın 860 hərbçisi zərərsizləşdirilib və bununla da Ukrayna dönəmində zərərsizləşdirilən Rusiya hərbçilərinin sayı artıq 300 min nəfərə çatıb. Emir Hüseynli, Kiyev, Real TV.